Bismillahir Rahmanir Rahim. Salam. Əziz və dəyərli izləcilər. Hər vaxtınız xeyirli olsun. Yenə də Hikmət Qapısı verilişində siz əzizləri salamlayırıq. Qısa bir fasilədən sonra yenə də siz əzizlərin xidmətinizdəyik. Bu verilişlərimizdə də, bugünkü və bundan sonrakı verilişlərimizdə də inşallah ümid edirəm sizlər üçün faydalı olar. Dəyərli qonaqlarımız olacaq, dəyərli mövzularımız olacaq. Ümid edirəm ki, bu verilişlər də bizim üçün faydalı olar. Bugünkü və bundan sonrakı verilişlərimizi də peyğəmbərimizin mübarək məvludu münasibəti ilə mübarək məvludu ərəfəsində qərar verdik ki, ağanın bir nəzəri olar, həzrətin bizə bir nəzəri olar. bizim üçün bir təbərrük olar bu verilişlərimiz. Siz əzizləri və dəyərli qonağımızı da Peyğəmbərimizin sallallahu alayhi və alihi və sallam mübarək məvludu münasibəti ilə təbrik edirəm və e, qonağımızı təqdim etməmişdən öncə istəyirəm Nizami Gəncəvinin 7 gözəl poemasından Həzrət Peyğəmbər üçün e, qeyd olunan beytlən söhbətimizə başlayaq. İç pərcah xəttinin mərkəz nöqtəsi varlığın axırı ən son nöqtəsi. Əhməd Murseldan başqası məğər var mıdır Tanriyə ola peyğəmbər? Bəli əzizlərimiz, studiyamızda dəyərlı qonağımız var. Ustad Hüccətül İslam və Müslimin Atabay ibn Yatov bu gün bizim qonağımızdır. Çox gözəl bir mövzu ilə studiyamıza qonaq olublar. Mövzumuz da Quranın vəhididir. Öncə ustadımızı salamlayaq. Ustad salam aleykum, xoş gəlmisiniz. Bayramınız mübarək olsun. Aleykum salam, çox sağ olun. Mən də sizi və dəyərli Hikmət qabsı verilişinin izləyicilərini salamlayıram və peyğəmbər salavatullahım Yəni Quran dili ilə desək, Rəhmetən lil-aləmin, bütün bəşəriyyətə rəhmət olan peyğəmbərin məvludu münasibəti ilə sizi və dəyərli izləyiciləri salamlayıram və Allah Taala bizləri həzrət peyğəmbərin həqiqi tərəfdarlarından qərar versin. Amin inşallah. Ustad Öncədən təşəkkür edirəm ki, dəyərlə vaxtınızı bizə ayırdınız. Biz Çok də bir neçə sual hazırlamışıq ki, bizim üçün də, izləyicilər üçün də ə, əhəmiyyət kəsb edən suallardır. Əgər icazə versə, 2 sualımıza başlayaq. Ustad, ilk sualımız belədir: Vəhyin lüğəvi və terminoloji mənası. Bismillahir-rahmanir-rahim və bihə nəstain. İnnahu xeyrən-nəsirin və muin. Vəh ibarəsində müxtəlif formada təriflər olunmuşdur. Mən ondan bir neçəsini qısa formada deyib, sonra isə əsl mənanı çatdıracam, dəyərli izləyicilərin nəzərinə. Vəh ibarəsində biz Qurani-Kəriməyə nəzər salsaq, görərik ki, vəhyin lüğəti mənası sürətlə işarə mənasında gəlib, ya risalət mənasında gəlib ya ilham ya məxfi və gizlin kəlam ya bir şeyi digər bir şəxsə ilqa olunması, yəni məxfi formada çatdırılması ya da ki yazılmaq mənasında gəlmişdir. Amma xülasə olaraq sadə formada mən istərdəm vəhyin mənası və məşhur nəzəri çatdıram. Vəhyin lüğəti mənası buyururlar ki sürətlə, yəni bir anlıq məxfi formada mühüm xəbərin çatdırılmasına vəh deyirlər vəh bu lüğəti mənasıdır. Amma terminoloji mənası isə buyururlar ki, ilahi risaləti Allah tərəfindən peyğəmbərlərə nazil olan mühüm xəbərlərə vəh deyirlər. Bir sözlə Vəhi dedikdə Quran-ı Kərimdə əlbəttə ki, dediyimiz kimi müxtəlif formada vəhiyin mənaları gəlmişdir. Amma bundan əlavə əsl mənada bizdə söhbə, xülasə formada desək, vəhiyin terminoloji mənası peyğəmbərlərə aiddir və Allahın risaləti Allah tərəfindən peyğəmbərlərə mühüm xəbərin nazil olmasına deyirlər vəhi. Ustad, Quranda vəhiy barəsində çoxlu ayələr var. Yəqin ki, bunlar arasında fərqliliklər var bu vəhylər arasında. Ümumiyyətlə Quranın və Quranda vəhyin növləri barəsində məlumat verə bilərsinizmi? Bəli. Ümumiyyətlə Qurani-Kərimdə vəhyin növləri barəsində təqribən 7 dənə məna deyiblər vəh kəlməsindən 7 məna çıxardıblar. Yəni vəh 7 növə bölünür. Onlardan birincisi təşrii vəh deyirlər. Bu yalnız peyğəmbərlərə nazil olub Allah tərəfindən. Bu yalnız peyğəmbərə aiddir. Amma ikincisi ilham mənasındadır. Vəh kəlməsi ilə gəlib, amma mənası ilhamdır. Amma bu peyğəmbərlərə yox, peyğəmbərlərdən qeyrisinə nazil olan məsələlərə deyillər ilham. Qurani-Kərimin Qəssəs surəsinin 7-ci ayəsində Allah Taala buyurur ki: "Və ohaynā ilā ummi Mūsā an arḍiʿih." Bilirsiniz ki, bu məsələ Hz. Musa (əleyhissalam)ın anasına qayıdır. Yəni O dövrlər mən istərdim bir xülasə o barədə işarə edim ki, izləyicilər bunu tam tuta bilsinlər. Yəni tam başa düşə bilsinlər. Bildiyiniz kimi, Bəni İsrail o dövrlər çətin vəziyyətdə idi. Firavunun yuxusunda Bəni İsraildən bir oğlan uşağının dünyaya gəlişi və o firavunun taxt tacın aradan aparması yuxuda görmüşdü və Münəccimlər də gəlmişdilər, yuxuyuzozanlar bunu təhlil eləmişdilər ki, Bəni İsraildən bir şəxs gəlib, bunu taxtacın aradan aparacaq. Və o da belə bir qərarə gəlmişdi ki, Bəni İsraildə bundan sonra nə qədər hamilə qadınlar var, siyahıdan keçsin və onların uşaqları əgər oğlan olsa, dünyaya gələn kimi onu aradan aparsınlar. Amma Hzrət Musa'nın anası bildiyiniz kimi bu hamiləlik dövrün məxfi formada, gizlin formada keçirtdi və uşaq dünyaya gəldikdən də sonra bunu gizlin saxlayırdı. Amma yenə də qorxurdu qorxurdu ki bu uşağı mən necə saxlayacağam, bilinəcək və bunu aradan aparacaqlar. Bu an Allah Taala Qurani-Kərimdə peyğəmbərə bunu çatdırır ki, biz Musa'nın anasına vəhyi elədik. Yenə yəni buyurub mm -hmm. və ahyna ila ummu Musa. Mm -hmm. Biz Musa'nın anasına vəhyi elədik ən ardihi ona süd versin. Əlbəttə bu ayə uzundur və qorxduğu halda onu haçan ki ona xəter gəlsə qoysun sandıqa, Nil çayına qoysun, narahat olma ilə. Burada deyir qəmgin olma, biz onu sənin özünə çatdıracağıq. Birdə ki onu Rəsul peyğəmbər qarar verəcək. Həkisdə həyata keçirir. Bəli, bu həqiqətən də bir müddət keçdikdən sonra Allahın dediyi gerçəyə çevrilir. Burada təfsirçilər buyururlar ki, biz ki çünki Vəhin tərifində buyurduq ki, şər'i və şər'i və həqiqi və peyğəmbərlərə nəzər. Amma burada vəh kəlməsinin mənası ilham mənasındadır. Yəni burada həqiqətdə vəh ilham mənasındadır. Bu da bəyyəx dediyimiz kimi qeyri-peyğəmbərlərə Allah Taala bunu ata edir. Bu ikinci mənasıdır. Bəli. Üçüncü mənası isə Allah Taala'nın mələklərə verdiyi xəbərdir mənasındadır. Bu da peyğəmbərlərə aid deyil. Allah Qurani-Kərimin bəzi ayələrində buyurur, məxusən bu ayə Bədr döyüşündə, Bədr qəzvəsində Allah Taala peyğəmbərlərə, peyğəmbər sallallahu əleyhi evet. və səlləmələklərə müraciət edib Allahın necə vəhyi çatdırdığını peyğəmbərə buyurur. Evet. Buyurur ki: "İz yuhyirubbuka" əl mələikəti o zaman ki sənin rəbbün mələklərə vəhyi elədi ənnī məa kum mən sizinləyəm yəni o mədir döyüşündə olan möminlərləyəm sonrasında buyurur fəsabbitul lazina əmənə o kəslər ki iman gətiriblər onlara çatdır cinən ki imanlarında möhkəm olsunlar, sabit qədəm olsunlar. Burda vəhyi əslində peyğəmbərlərə deyil, mələklərə nazil olma mənasındadır. 4-cüsi isə buyururlar ki, Qurani-Kərimdə vəhyin mənası işarə, işarə ilə olunan xəbərə deyilir. Burda Əslində Allah tərəfindən peyğəmbərə yox, peyğəmbər özü digər şəxslərə işarə ilə Allahın kəlamlarını çatdırır. Allahı zikr eləməyə çatdırır. Bu da Zəkəriya peyğəmbərə bu ünvan verilib ayədə və buyururlar ki: "Faharə ja'ala qawmihi min el mihrabe." Zəkəriya alayhissalam öz ibadət etdiyi mihrabdən xaric olur və buyurur ki faouha ilayhim öz gövminə işarə ilə çatdırdı faouha yəni burada zahirdə məna və həkcəlməsi də amma burada mənası işarə mənasındadır yəni xəbəri işarə ilə çatdırır uh -huh. peyğəmbər buyururlar ki faouha ilayhim öz gövminə çatdırdı işarə elədi ən səbəhü bükratan və əşiyya. Deməli o lauti ravi mənanı ehtiva edir. Bəli, ki, sürətli işarədir. Deyil təbiiidir. Yəni burada ə, ə, əslində bir xəbəri işarə ilə peyğəmbər öz ümmətinə çatdırır. Zəkariya, yəni Bəni İsraila. Və buyurur ki, öz qövminə Zəkariya əleyhissalam Yəni əslində işarə ilə o xəbəri, mühüm xəbəri çatdırır ki, səhər və axşam Rəbbinizi zikr edin. Özə Rəbbinizə doğru yönəlin və ona zikr eləyin. Vəhyin 5-ci mənası Qurani-Kərimdə artıq şeytanların rəmzli formada ilqa eləməsi yəni xəbərləri bir-birlərinə çatdırmasına da və hey kəlməsi gəlib, amma mənası şeytanların bir-birlərinə rə rəmz formasında ilqa eləməsinədir. mənfi deyir. yüklü bir. Bəli, bəli, mənfi. Bəli. Burda buyururlar ki, Allah Quran-Kərimdə buyurur: "Və kəzəlik cəalnə li kulli nəbiyyin əduvvən." Buyurur ki, biz ə, pe bütün peyğəmbərlər üçün şeytanlardan sonra isə buyurur Aduvvan şeyatinel insi vel cin. Allah Qurani-Kərimdə buyurur ki, biz bütün peyğəmbərlərə, bütün peyğəmbərlər üçün şeytan və insan şeytanın cin və insan formasında, yəni o cinsindən bütün peyğəmbərlərə biz düşmən qərar verdik. Ayənin arxasında buyurur ki, yuhi ba'duhum od e, şeytan tərəfdarı olan cinlər və insanlar bir-birlərinə yuhyi vəh yedirdilər. Yəni bir-birlərinə ilqa edirdilər. Bir-birlərinə məxfu formada çatdırırdılar. Ila ba'zin zukhruful qouli gurura. Ta nə etsinlər digər insanların arasında ixtişaş yaratsınlar peygamberlərə qarşı onların fikirlərin, onların etiqadın xarabələsinlər ki, peygamberlərə doğru yönəlməsinlər. Əslində cin qismindən olan şeytanlar, insan qismindən olan şeytanlar bir-birlərinə xəbəri ilqı edirdilər. Burada, yəni məxfi formada, Hı. fəqət özlərinin bu işdən xəbər olurdu. 6-cı mənası isə vəhyin Qurani-Kərimdə təkvin aləminə aiddir, yəni yaradılış aləminə. Yəni Allah təbarak və təala bütün varlıq aləmini yaratdıqda, məsələn, asmanları yarandan da, günəş sistemini yarandan da, ulduzları yarandan da, ayi yarandan da və ya xud e, günəşin şərqdən çıxıb qərbdən batması, ayın yer kürəzi üzərinə dövr etməsi, bunların hamısı Allah təala Yaradılış aləmində bu qayda ilə yaradıb. Yəni günəş şərqdən çıxıb qərbdə batmasıdır. Bunu Allah Taala Qurani-Kərimdə buyurur ki: "Mən ilk yaradılışda onlara vəhy elədim." Və buyurur ki: "Və auha fi kulli samā'in amrəhā." Bütün asmanların yaradılışında onlara mən vəhy elədim. Əlbəttə bu bir misaldır əsimanlar məsələsi digər bütün təkvin yaradılış aləmində yaradılış anında bütün yəni samada olan bütün varlıq aləminə Allah buyurqumən vəhyləmişəm. Və 7-ci mənası vəhyin qərizələrin yaradılışı anındadır. Burda əslində qərizələrə işarə edir. Qəriza mənasındadır. Yəni buyurur ki, mən qərizəni bucur yaratdım. Bu qərizələrin çatdırılması da demək onlarçı qeyri insanlara şamildir. Məxsusən heyvanat aləminə. Məsələn, bal arısının cədib məsələn dağda, ağaclarda İnsanların tiçdiyi evlərdə, yəni yuvalarda yaşaması və gedib sonradan dağıda olan, ağaclarda olan, bütün çiçəklərdə olan balı yığıması və ondan çiçəkləri yığıb bal istehsal eləməsi və buyurur ki, buna biz vəhy elədik. Allah Qurani-Kərimdə buyurur: "Və havra rabbuka ilənnahl." Sənin Rəbbin peyğəmbərə müraciət edir ki, Rəbbin vəhyi lədi ilə nəhlə. Yəni arıya, bal arısına vəhyi elədi: "Ən təxzi minəl cibal biyutan və minəş-şəcri və mimma ya'rəşun." Allah Qurani-Kərimdə buyurur ki: "Biz bal arısına, yəni sənin Rəbbin bal arısına vəhi nazil elədi, ta nə etsin dağlarda, ağaclarda onun üçün." düzələn binada evlərdə, yuvalarda gedib yuva salsınlar və özləri üçün bal, bal istehsal eləsin. Burada əslində vəhyin mənası o peyğəmbərlərə nazil olan şəriəi vəhiy deyil. Burada, yəni qərrizə mənasındadır. Yəni biz heyvanat aləmində belə bir qərrizə qərar vermişik. Artıq o heyvan istər istəməz o bütün işlərin özü əncam verir. Məsələn heyvanın balasına üzr istəyirəm süd verməsi və o balasına məhəbbət göstərməsi. Bunların hamısı qəriziyəvi işlərdir. Və Allah buyurur ki, əlbəttə bal arısı misalı ünvanda Allah Taala buyurur ki, yəni heyvanlara qəriizə verməyində, yenə yəni, qərizəsin yaradılışında belə bir vəhid istifadə kəlməsindən istifadə edir. Əlbəttə bizim bugünkü məqsədimiz burada həqiqi vəhid dedikdə təşriə vəhdir və buna da bizim bəzən terminoloji cəhətdən buna biz vəhyi risali də deyirik. Yəni peyğəmbərlərə nazil olan məqsədimiz vəhdən ibarətdir. Ustad, e, siz az öncə ilham kəlməsindən istifadə etdiniz. Mənim özüm üçün də maraqlıdır. Sənçü biraz vəhd etmək və ilhama ayırd etmək biraz çətindir. Ola bilər kimsə də desin ki, Hz. E, Muhsanın anasına da nazil olan və eyni peyğəmbərə nazil olan vəhdidir. Bunları necə ayırd etmək olar? Vəh ilə ilhamın fərqi nədir? Məlim. Bilirsiniz, vəh və ilham həqiqətdə zahiri baxımından götürsək, Mənavi insanların batininə, yəni batini nuranəlaşmış insanların onlara nazil olar. İstər vəhyi, istər ilham. Amma burada bir fərqi var. Vəhyin mənşəyi məlumdur, mənbəsi məlumdur. Yalnız peyğəmbərlərə nazil olar. Və onun da mənşəyi məlumdur ki, bu şeytan vəsvəsəsi deyildir. Allah tərəfindən nazil olub və yalnız peyğəmbərlərə nazil olur. Amma ilhamın bəzən mənbəsi, mənşəsi məlum deyil. Fəqət ilham olunur ki, bu düzdür, düz çıxır çox vaxtlar. Yəni Allah tərəfindən olan ilhamlar təbiidir, düz çıxır. Amma bunun bəzən insan üçün mənbəsi gizlənir, məxfidir. Amma vəhyin mənbəsi 100%-lığının məlumdur ki, bu Allah tərəfindən nazil olub və burda zərrə qədər də olsa şeytan vəsfəsəsi mümkün deildir. Əlbəttə mən istərdim bu sualın cavabı daha da aydınlaşsın deyə İmam Sadiq əleyhissalamla bir hədis olaraq istərdim oxuyam və bu sualın cavabı aydınlaşsın. Yəni peyğəmbər salavatullahın vəhi qəbul etdiyi anda dəqiq və 100% bil o bilirdi ki, bu vəhidir və onun da mənbəsi və mənşəyi Allah təbbarak və təala'dır. Bir gün Zurara adlı İmam Sadiq əleyhissalamın yaxın fəqih olan səhabələrindən biridir. Çox məşhur olan bir səhabədir. Əlbəttə mən onun barəsində də xülasə bir şeyə gəlmək istərdim deyəm. Çünki bizim dinimizin qorunmasında peyğəmbər və imamların çox təsiri olsa da və onların kəlamını bizə çatdıran imamların xass məxfus tələbələri və o əsrin böyük fəqəhləri olub. O cümlədən də bu Zurara böyük şəxsiyyətlərdən biri olub, böyük fəqih olub və çox çətinliklə İmam Sadiq əleyhissalamın bilirsiz o dövrün hakimləri mühasirə almışdılar və İmam Sadiq əleyhissalamın yanında saxsuslar yerləşdirmişdilər ki, kim gəlir gedirsə və ondan xəbərləri olsun və maneə olsunlar ki, Mham Sadiqin sözlərini, kəlamlarını kənara çatdırmasın. Əlbəttə bu Zurara adlı bir şəxs də həmişə özün bəzən görürsən ki, tarixdə nəql olunub, özün göy göy ərti satan adam timsalında gəlib, satarmış və çağırıb göycərt satdığını bildirmiş və İmam onun səsinə eşitmiş, gələrmiş və İmam oradan göycərti aldıqda ona sualını İmamə vermiş, İmam ona cavabını verirmiş, gedib tayfasına çatdırmış. Əlbəttə bu şəxs çox böyük şəxsiyyətdir. İmam Sadiq əleyhissalamə sual verir və ibarəsində və buyurur ki, peyğəmbərlər necə müəyyən edir ki, ona gələn vəhiy Allah tərəfindəndir və şeytanın vəsvəsəsi deyil. İmam Sadiq alayihissalam gözəl cavab verir və buyurur ki, "İnna Allaha izətəxəzə əbdən rasula" deyir həqiqətən. Allah təala o zaman ki bir şəxsi, bir əbdi peyğəmbər qərar verdi, "ənzələ əleyhi səkīnə vəl vəqār" və onun qəlbin tam aram, tam mütməin, tam arxayın olaraq onun aramlaşdırdı ki, yəni sənin qəlbin yalnız Allah'a bağlıdır. O yəqinliyi ilə bilirdi ki, mənim qəlbim birbaşa Allah'a bağlıdır. Yəni Allah bu istidadı, bu işi ənjam vermişdi. Yəni bu Allah bu işi görmüşdür. Sonra isə arxasınca buyurur: "Fekana ya'tihi min qibalillahi azza ve celle." Və o da bilirdi ki, bu məsələ bu vəhidir və Allah tərəfindən gəlir, şeytan tərəfindən vəsvəsə deyil. Necə? Mithlullazi yarahu bi'aynih. Eyin peyğəmbər elə bilçi gördüyü şeyə. İnsan gördüyün necə 100% lığından yəqinliyi var və peyğəmbər bilirdi ki bu düzdür eylən onu görmüşdüyü elə bil. Və bunun üçün peyğəmbər sallavatullah və ibarəsində yəqinliyi vardı və mənbəsini də, mənşəsini də bilirdi və peyğəmbər sallavatullah həqiqətən bilirdi ki bunun mənbasi Allahdır və bu vəhdir, şeytan vəsfəsəsi deyil dir və bu həmən vəhyə də vəhri risale deyilir, yəni peyğəmbərə nazib olan bəh deməkdir. Ustad suallarımız çoxdur. Biz bilirik ki, sizin də vaxtınız məhduddur. E, əgər icazə versəniz, bu növbəti sualları, digər suallarda növbəti verlişimizi saxlayaq. Bir daha sizin vaxtınızı, dəyərli vaxtınızı növbəti verlişimizə alaq ə e, verlişimizin sonuna gəldik. Tamaşçılarımız, izləyicilərimiz üstündə bizim üçün də dua etdiniz. İnşallah gələn verlişdə sizə bir daha dəlziyyət verəcəyik. Allah'a an verəy peyğəmbər və onun əhl-i beytinə xatir. Bilirsiniz, Allah Qurani-Kərimdə peyğəmbər salavatullahı insanlara nümunə qərar verib. Laqad kana lakum fi Rasulillah uswatun hasana. Həqiqətən peyğəmbər sallallahu əleyhi və səlləm bütün işlərdə bizim üçün bir nümunədir. Hər işlərimizdə. Bütün peyğəmbər severləri, peyğəmbərin həqiqi yolun gedənlərə Allahdan arzum budur ki, istəyim budur ki, həqiqətən peyğəmbəri özümüzü özümüzə həqiqi nümunə götürənlərdən qərar versin və Allah Taala peyğəmbəri bütün aləmlərə rəhmət qərar verib. O rəhmət də bəzən bizim öz əməllərimiz səbəb olur ki, rəhmət uzaqlaşır. Allah Taala bizə peyğəmbərin həqiqi rəhmət nazil olanlardan qərar Hala, versin inşallah. Çox sağ olun, sağ olun, minnətdaram. Bəli, əziz izləyicilər, bugünkü verilişin də sonuna gəldik. Çox dəyərlilə vaxt keçirdi dəyərli ustadımızla. Vaxt məhdud olduğu üçün, veriliş məhdud olduğu üçün bugünkü mövzumuzu yarımçıq saxlayırıq və növbəti verilişimizdə də yenə də ustad Ata bəy Binyatovla verilişimizi davam edəcəyik və mövzumuz da Quranda vəhidir. Sağ olun, salamat qalın.